Heydər Əliyev Fondunun Mədəniyyət və Turizm Nazirliyinin və Azərbaycan Bəstəkarlar İttifaqının birgə təşkilatçılığı ilə ölkəmizdə keçirilən Muğam Aləmi 3-cü Beynəlxalq Muğam Festivalı çərçivəsində 3-cü Beynəlxalq Muğam müsabiqəsi başa çatıb. Tədbirdə xalq artisti Profesor Siyavuş Kərimi müsabiqəyə güclü iştirakçıların qatıldıqlarını və seçim turlarında çətinlik çəkdiklərini vurğulayıb. Düzdür, bu müsabiqədir, burada qalib var, əlbəttə ki, qalib olmayanlar da var, amma bu demək deyil ki, onlar zəif musiqiçilərdir, xeyr, əksinə, sadəcə idmanda olduğu kimi kimsə qalib gəlməlidir və bunu normal qəbul etmək lazımdır və mən çox ümid edirəm ki, gələn müsabiqəyə onlar hamısı lazımı səviyyədə hazırlıq görəcəklər. Sonra müsabiqənin ikinci turundan keçən iştirakçıların adları açıqlanıb. Hər iki nominasiya üzrə xüsusi mükafatların sahibləri də müəyyən edilib. Martın 19-unda qaliblərin mükafatlandırılması mərasimi və onların iştirakı ilə qala konsert keçiriləcək. Sevinç İskəndərova, Zaur Musayev, Hümbət Məmmədov, Azərtac.